Sülh və qlobal təhlükəsizlik naminə dialoq mövzusunda 6-cı Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumu bu gün də işini davam etdirir. Forumda əsas diqqət çəkən mövzu nədir? Günün proqramına nələr daxil edilib? Bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Orxan Qayıbov sualları cavablandıracaq. Buyur Orxan, söz səndədir. 6-cı Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumu artıq yekunlaşıb, bir neçə dəqiqədən sonra bağlanış mərasimi keçiriləcək. Bu bir neçə gün ərzində forumda bir sıra panel iclaslar keçirildi. Bu panel iclaslarda bir çox dünya, regional və qlobal səviyyədə insanları narahat edən məsələlər müzakirə olundu və bu məsələlər ətrafında mən istəyərdim ki, bir neçə ifadələri burada səsləndirən bir neçə fikirləri sizin diqqətinizə çatdırım. Birincisi odur ki, ən böyük problem hazırda iqlim dəyişikliyidir və bu sahədə atılan addımlar həm bölgə üçün, həm dünya üçün çox böyük əhəmiyyət daşıyır. Bu xüsusda Azərbaycanın COP29-a apardığı hazırlıq prosesi çox böyük önəm daşıyır və bu xüsusda da vurğulandı ki, Azərbaycanın apardığı yaşıl enerjiyə keçid siyasəti bütün dünya ölkələri üçün gözəl bir nümunə ola bilər. Eyni zamanda vurğulandı ki, dünyada bəlkə də ikinci ən böyük problem mədəniyyətlər arası, insanlar arası dialoqun zəifləməsidir və bu xüsusda dünyada baş verən münaqişələr də vurğulandı və o da bildirildi ki, bu cür forumların keçirilməsinin əsas məqsədi xalqlar arası, ölkələr arası dialoqun qurulmasıdır, həmrəyliyin gücləndirilməsi idi. Bağlanış mərasimi keçirməmdən əvvəl ən sonuncu panel iclasda dünyada baş verən iqlim dəyişikliyi və onun mədəni irsə olan ziyanı barəsində də danışıldı. Vurğulandı ki, ötən il həm güclü daşqınlar, həm güclü yanğınlar baş verdi və bu birbaşa ötən əsrdə baş verən sənayenin inkişafı nəticəsində ortaya gəlib çıxıb və bu xüsusda atılan addımlar da sözsüz ki, çox böyük əhəmiyyət daşıyır. Qeyd edim ki, bugün artıq forum öz işini yekunlaşdırır və sabah forum iştirakçıları Ağdam rayonuna səfər edəcək. Bu saata qədər çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir. Təşəkkür edirik Orxan. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Orxan Qayıbov idi. Davam edirik.